Hep beraber sizlerden geçeceğiz telafara. Telafer de bizim için galip sato bir takrir hazırlayıp da konuşuru. Ne şekilde de var hükümiyede teshil edilir muvatınlar için muameleleri ve bütün icraat hükümiyeni. Ama yani kanuniyen hep beraber geçeceğiz, izleyeceğiz, bakalım galip sato mevzu üzerine ne şekilde konuşacak. Vatandaşların işlemeleri olunca dairelerin önünde dilekçi yazarları ararlar. Dilekçi yazarların işi nedir ve nasıl çalışırlar birazdan göreceğiz. Halidatçılar çok mühimdir. Yani halidatçı bir ise dairenle muvatın ortasındadır. Özel halakat olmasın. Yani özüne de tabir ister. Lazım özü yani özü yazgı muvatına ne kadar pek yazsa muvatına o da sehirler. Ve gidip gelin ve kerim. Mesela sah yazsa, tabiri sah olsa falan hiçbir giydiği gelmeten şergâh daire dibindedir. Olur mesela daire uzun 10 kilometre uzak. Ve bir galata bir doğ döner. 100 oraya gider daireye bir doğ uzun döner. Biri gelir bir diğer sahan. Ve özü halidatçı mühim. Yani her geldi adam lazım özünü işlemesin. Mahkeme var mesela, davayı tapu var, av müsteşfa var, av nüfus var. Fakat bunları ister yani lazım sahih olsun tabiri. Ey vahid gelip özünü işleyemez. Çünkü Ali Dağçı sahih yasa muhatına sehirli. Benim muhatına otursa elinde yasa özü zühünü işin zahmet eylir. Fekese galat yazar. Fekese Ali Dağçı yani Ali Dağçı özü hepsi sehirler mesela. Hatta gayr el arayda mesela özü turku görseler. Neşkil yazar, niner, harider, neste. Ve sen o zühü eylemez ya bir şey. Fekese Ali Dağçı, Ali Dağçı sehirler dairede işi sehirli olur gidip gelmesi içine. Arıza yazan bi'tibar halakat vasıldı. Ben muvatınla devayırları, hükümetin devayırları. Hükümetin devayırları hasıyla da bizim teamülümüz ekter şey. Kayın makamiye, bitaka temuniye cemaati, tekaüz cemaati, mahkeme, müsteşfe. Katip adalık yenge geldi. Burada katip adalık haliyen teamülü yok şeysiyle. Muvatınlar da elinde yazsa arıdaya ihtiyacı diye devayırlara galat yazar. Biz işte geliyor biz o genelde bu buna halakat vasılık. Yani muvatınla hükümet devayırların şeysinden. Bu da tescil de sehirli yoktu umurlarını bu yazmaktan ki galata şeye düşmesinle akırlanmasınla muameleleri ev bir ey dairede bir işler olsun. Şimdi burada tevacüd eli bu muhtarlarımız da muhtar Hayyil Kadisiye hastanın diyanımda Kadisiye Hayyil Vahde Hayyil Rabi' Kariyeti Sade ve Hayyil Kal'a Hayyil Müthenne. Bunlar tevacüd eli muhtarlar yanımızda lik sehellesin sehellesin cemaatin işini, muvatınların işini iki akıranmasını mesela muhtar aktarıyla, avbirçi aktarıyla burada tevacüd ile bundan saat 12 yarımı bire kim kalılabilemizce iki sehellesin de hatmiylesin de işleri seri yerisin. Sistemize konuşası dilekçi yazarlardan, yani arıda yazanlar, ne de güler, arzı harçlar. Tamam. Arzı harçlar, bu insanlar otururlar, hepsi taban resmiyet mücazdirler, kumsu icazeleri var bunların mahkemeden çıkardılar. Bunlar bir insandılar, özleri olmazsa yardımcı olmaz bu muvatınlara, gidenlere, gelenlere, davayırlara. Biz bir dairede de gülük. Cemiyi davayır tılafarın. Muamelatının tarafların kaymakamiye olsun, merkez şirte olsun, nüfus olsun, mahkeme olsun, tekaüd olsun, zariba olsun, tapu olsun. Bu, biz bunların şeysi yok. Biz olmasak zahmet muvatının halı, yani o bilmekleri yoktu, bilmezler. Ve gidip yerliş düşerler. Ve gitseler daireye, hasıl daireye düşerler. Diyorlar, ya ba yerliş düşüp siz dönün. Olmaz da işler yorgun olur. Biz bir insan yok, yardımcı eleyen yok. Bu bir, biz bir idare gülük lafara. Tılafara adı, tılafara tabi olanlar adı, akriyalarına, yani nevahilerine, köylükülerine. Am. Hemen indi geldim ben mahkemeye. Herden bir de yeterlerim, aridatçıyla bir de yeterlerim. Ben bilmem aridatçı kim yazmak yani. Evde yazdıysam, garidem yazısı olur, hadi yüz galat yazar. De vayrı ardık yorruk bulamışı. Biz burada aridatçı, yani özü khabirdi bu şeye. Kum şeyle bilirler, neşkil yazarlı özleri. Bu taraflardan da yani Abmariya'dan, gayr köylüklerden geliyor Araplar şeyler.
فبو عريضة يظنر برضا بروسيلة هذا بزي يعني مو بس يعني شيء يعني برباج خدمة قدم لي لأزلارب لي لنشكر رتب لي لبعريضة يازي لها فدائرة دا خيور المزمن دا دائرة دا خيور المز غلط والمز شن دا عريضة يظن شوق بر مهم إنسان دا حلقة وصل دا دائرة لرنا مواطن نارن ارتاسن دا فبعريضة يظن قالي أزنا مواطن özün vəcihli olsun pəzinxaniya, olsun qayın məqamiya, olsun məhkəmiyə, olsun icra dairəsinə, olsun kətib ədələ yazdırı özün kəmillik, bəridakı yanına apari işin səhəllik. Au dönü isəydik deyiləmət əli muxtarlar yanlışımız var. Nəfsu ərida yazanların qırağında muxtarlar oturay, səhəllik bu muatınların işin xətmiyəlik yedilə qayın məqamiyadan da xətmiyəlik özün. Muatın əridasının əlində yazsa qalat yazar özün. Zəhmət olu özünə, lazım gidə, dönə, lazım dönə, bəridə açıyasın, özün kəmməlləsin. Basit işlər, amma vatandaşlar üçün çox önəmli və bu işlərini diləkçi yazarlar bitirir. Günaydın Vatanın proqramında Talafar ilçəsindən qalıb sütun. Hər zaman sayın seyircilərimiz biz umarıq dəvar dövlədə insanların və muatınların müamələləri asan bir şəkildə bitsin. Bəidən ən bizim məmləkətimiz biraz harabdan geçdi, biraz təzvir dəvallarımızə qatıldı, avraqlarda qatıldı və muvazaflardan tətqiq etmək istər bu varaqələrə. Amma aynı vaxtda da bizim məmləkətimizdə xəmsukkanidən geçər, yəni xasətən Bağdat kimi bir məmləkət. Bəs o da məni yoxdur, bir vaxt vatandaş gedəndə bu dairəni müraciə edəndə asantlıqdan umur bitsin. Biz birlik muvazaflarımızda bir sura amma biraz rəkiyyəliq vardır, iyi bir şəkildə müqabələ etməzlər bəzi dəvallərdə. Yəni, həbsi olmasın, iyi bir şəkildə müqabələ etməzlər vatandaşları, iyi bir şəkildə avraqları yerməz, bir avraq var isə 30 gündə, 35 gündə bitər. Yəni, həbsət şey putaqat səkəndir, bir insanın putaqat səkəni itəndə gərək kim gidəsən, çıxsılar bir həftə içində səni o evə baxsılar, vəzəyə baxsılar, avraqı müraciə etsilər, gərək kim bitsin. Bəs bizdə bunlar, bu müamələlər biraz geç qalar bir sura, amma təinət olsun, şəxsi pıtaqalar olsun, hər neysə. Amma biz gələkən bu mozu üzərinə böyük bir liqqabı qoyaqın. Gördüğümüz kimi nə güzəl bir şəkildə tələfərdə mozaflar güzəl bir şəkildə yer edirlər özünü. İnsanlara yardım edirlər, geçdiklər muatınlara yardım edirlər. Gələkən bütün mühafələrdə olsun. Təbii ki, bu da riqabı istər bütün lücnət nəzahələrdən dəvaərlərə mühəkkəm olsunlar, dəvaərlərin vaxtı müəyyən bir vaxt olsun, saat buncadan saat buncaya. Yəni, bizim davamlarımız saat 8-dən saat 3-ə qədərdə. Gərək ki, bu vaxt içində mən gündə bu vaxtı gələm, gərək ki, mən gəldiyi muatının avraqını səlim bir şəkildə yerdim, o yardım edim özünə. İnqıtaat davam ara yerində olub əskərə, əskərə hafavat olub. İnşallah bu mərhələni geçərik nəzəhinin və lücnənin müraqabəsidə. Fəsağ olsun bizim üçün hazırladığı üçün bu təqriri qalib sətu.